dünyasını değişmiş şəxsin adlı olan kredit kartına görə yaranmış borc onun vərəsələrindən tələb oluna bilər. Vəkillər kollegiyasının üzvü Ana Ramazanov deyib ki, kredit kartları qanunvericiliyə əsasən kredit müqaviləsi hesab olunur. Vəkil bildirib ki, bəzi hallarda ödənişdən yayınmaq üçün vəfat etmiş kredit alanın ailə üzvləri onun əmlakını rəsmi şəkildə qəbul etmirlər. Bu halda da bankın həmin şəxslara qarşı iddia qaldırıb yaranmış borcu geri alma hüququ yarana bilər. Hüquqşünas deyib ki, vəfat etmiş şəxsin kredit kartında yaranmış borcun ödənməsi bankla bağlanmış müqavilə əsasında və ya mülki məcəllə ilə tənzimlənir. Banka təqdim edilən ölüm haqqında şəhadətnamə isə kredit kartından istifadəyə görə yaranmış borcun silinməsinə zəmin yaratmır. Bu halda yalnız ölmüş şəxsin kredit kartı bloklana və müqavilə ləğv edilə bilər. Ana Ramazanov əlavə edib ki, vəfat etmiş şəxsin yaxınları bununla bağlı banka dərhal məlumat verməlidirlər. Bu yolla kredit kartına gələn faiz və cərimələrin qarşısının alınması mümkün.